İşğaldan azad edilmiş ərazilərdə mədəniyyət müəssisələri və abidələrin monitoringi və inventarlaşdırılması heç də asan başa gəlmir. Bunu Riala ekskluziv açıqlamasında Mədəniyyət Nazirinin birinci mavini, nazir səlahiyyətlərini icra edən Anar Kərimov deyib. Bir aydan çoxdur ki, bizim bu Mədəniyyət Nazirinin əməkdaşları bu komendaturaların fəaliyyətində iştirak edir və səhv etmirəmsə 5 rayon üzrə bizim əməkdaşlar həmin o mədəni abidələr və müəssisələrin monitoringini aparırlar, onların inventarlaşdırılması həyata keçirilir. Etiraf etməliyim ki, bu heç də hasant bir şəraitdə keçmir. Burada həm təhlükəsiz məsələləri qeyd olunmalıdır, eyni zamanda hava şəraiti də getdikcə bildiyiniz kimi pisləşir. Amma buna baxmayaraq, bizim oradakı əməkdaşlarımız əsl qəhrəmanlıq göstərir, əsl fədakarlıq edərək həmin o yerləri ziyarət edib və abidələrimizin, müəssisələrimizin inventarlaşdırmasını həyata keçirirlər. Bu günə olan məlumata istinad etmək istərdim. Təxminən, səhv etmirəmsə, 260-a yaxın mədəni müəssisə aşkar edilib 5 rayon üzrə, azad edilmiş 5 rayon üzrə. Onlardan əksəriyyəti 90% demək olar ki, dağıdılmışdır. Yəni, ümumiyyətlə, onların yalnız yerləri və bəlkə də bir-iki daşları qalıb. Yəni, onları hətta aşkar etmək də heç də hasan olmayıb. Və abidələrə gəldikdə isə təxminən 120-yə yaxın abidə aşkar edilib və onlardan yarısından çoxu isə demək olar ki, tam dağıdılmış bir vəziyyətdədir. Digərləri isə qismən dağıdılmış və ya da bildiyiniz kimi ermənilər tərəfindən qədim məscidlərimiz tövləyə çevrilmişdir. Və bu da təbii ki, bizi çox narahat edir və biz bu aktları, bu faktları beynəlxalq təşkilatlara təqdim edirik və bu cinayət əməllərə görə Ermənistan tərəfi məsuliyyət daşıyacaq. Anar Kərimovun sözlərinə görə, mədəniyyət müəssisələrinin layihələndirilməsi və büdcə vəsaitlərinin müzakirəsinə monitorinqlərin nəticəsindən sonra başlanacaq. Biz hələ gözləyirik ki, bu tam monitoring işləri bitsin və bizim əlimizdə bir bütün həmin o abidələrlə və məsələlərlə bağlı tam statistik məlumatlar olsun və bütün bu məlumatlar əldə olunandan sonra səhnə bizim üçün daha aydın olacaq və bundan sonra da beynəlxalq ekspertlərin və yerli ekspertlərin iştirakı ilə biz həmin o layihələndirmə prosesləri, onların bərpa, konservasiya və tam yenidən tikilməsi məsələlərinə baxacaq və təbii ki, ondan irəli gələn məsələlər də üzə çıxacaqdır. Layihələndirmə, büdcə məsələləri və s.